Ötən gün paytaxtın müxtəlif küçə və prospektlərində avtomobili arxa-arxaya idarə edərək təhlükəli vəziyyət yaradan və sonda yol nəqliyyat hadisəsi törədən 20 yaşlı sürücü Rauf Cabbarbəyli bugün məhkəmə qarşısına çıxarılacaq. Ardınca gənc sürücü barəsində qərar qəbul olunacaq. Nəzərinizə çatdıraq ki, Rauf Cabbarbəyli Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Kimya Texnologiya Fakültəsinin 3-cü kurs tələbəsidir. Universitetin mətbuat katibi Bəhruz Nəzərov bildirib ki, həmin tələbə orta qiymətlərlə təhsil alır. Cabbarbəyli Rauf Fuadoğlu 2020-ci ildə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Kimya Texnologiya Fakültəsinin 342-ci saylı qrupuna 572,8 balla qəbul olunub. Hər bir kurs üzrə semestr boyu kəsri olmayıb, qarışıq qiymətlər alıb. Ortalaması 72,62-dir. Elektron jurnalda semestrlər üzrə davamiyyət limitini keçməyib. Bu tələbə hal-hazırda təhsil aldığı müddətə qədər daxili nizam-intizam qaydalarını pozmayıb. Bəs görəsən, gələcəkdə tələbənin başqa belə hadisədə adı hallanarsa, onunla bağlı universitet tərəfindən tədbir görüləcəkmi? Universitetdə tələbələrə təhsil verməklə yanaşı, həm də təlim-tərbiyə ilə bağlı işlər də görülür. Hərbi vətənpərvərlik mövzusunda söhbətlər edilir, müxtəlif tədbirlər keçirilir. Gənclərin asudə vaxtlarını səmərəli keçirmələri üçün müxtəlif imkanlar yaradılır. Amma tələbələrin bu məşğuliyyətlərdən istifadə edib-etməməsi tamamilə tövsiyə xarakterlidir. Universitetin hazırda 17 mindən artıq tələbəsi var. Onların təhsil ocağından kənar fəaliyyətinə universitet nə edə bilər ki, deyə Bəhruz Nəzərov bildirib.